Yaponiyanın Isikava prefekturası bu il yanvarın 1-də 300 nəfərin ölümünə səbəb olan 7,6 bal gücündə zəlzələdən özünə gəlməmiş havanın şıltaqlığı ilə üzləşib. Bölgədə güclü yağış ara vermir. Bugün səhər prefekturanın Vadzima şəhərində 1 saat ərzində rekord səviyyədə 121 mm yağıntı düşüb. Qonşu Sudzu şəhərində isə bu göstərici 84 mm olub. Vadzimanın küçələrində palçıqlı su çay kimi axır. Şəhərdə 2 nəfər itkin düşüb. Hökumət əhalini daşqın və torpaq sürüşmələri barədə xəbərdar edib, bölgə sakinlərinin daha təhlükəsiz yerlərə daşınmaq xahişi olunub.